Səs düşdü gəlin. Bi kəfən ərbab gəlibdi. Ulduzlarını görməyə mehtab gəlibdi. Səs düşdü gəlin, bir kəfən ərbab gəlibdi. Ulduzlarını görməyə mehtab gəlibdi. Ay mənzili viran edəmədəmən məqsudə çatanlar. Ay sülh həkimi köhnə həsirdə yatanlar. Ay şahidə bədşanı görüm məcər açanlar. Ay kərbələdə tikan üstə qaçanlar. Pişvazə çıxın ki, qutarıb dərdi fərahız. Bəsdir bu qədər ağlamayın kəndi. Qonağımız bəsdir bu qədər ağlamayın kəndi. Qonağımız düşmək mələbələ sərsələr himmət elisin bir-bir gidin ol başı ziyarət elisin. Xoş halsəm, nurani olub qəmli otağım. Çox ver nəldən dələ, yorğundu qonağım. Bunu bir də oxuyacaq, kitab, kitab, həmsu, məndə olsun. Ay mənzili viran edəmə məqsudə çatanlar. Ay sülb həkimi köhnə həsir üstə yatanlar. Ay şahin elə bəksanı görürmə zərə çatanlar. Ay kər bu qəlavə gecədir, axşamdır, səs xanım Zeynəb. Pişvazə çıxın ki, qutarıb dərdi fərahımız. Bəsdir bu qədər ağlamayın, gəldi qonağımız. Təfil verə bilə. Düşmək belə fürsət ələ himmət eləyirsiniz. Bir-bir gidin ol başı ziyarət eləyirsiniz. Gecədir, xərabədə çıraq yoxdur. İndi yandırıblar. İstəsələr yanarlar, səni görlər, sən də məni görsən. Amma xərabədə bir dənə çox yox idi. Zeynəb ki, adını eşidirsən, İmam-ı Sadiq buyurar, mənim Zeynəb alimi, müəllimədi, müəllimsiz alimədi. Bibim Zeynəb.
Alimeyim bilmədim, ustazsın ustaddı, ustazsın müəllimədi. Hər nəyi bilir, hər nəyi görür, hər nəyi hiss edir, bu Əli qızıdır, Fatimədən süt əmib, bu Əlidən tərbiyyət görüb. Roza uzundi, istəmirəm oxuyam. Necə oldu? İmam Hüseyn ağanın yaralı başı gəldi xarabiyə, işim yoxdi. Ayrı bir qissədi, ayrı bir rozədi. Amma rozəm olsun, mənə bax. Xarabəli qaranlıqdi, sıraq yoxdi, işıq yoxdi. Bir-biri çürəm bilər, fəqət səs eşidirlər. Təsəbbür eləyə bilirsən, yarad, monitorunda yarad deyilərmi? Bir xərabə yerdi, fəqət səs eşidirlər, bir-birinə yana deyirlər. Məsələn, rüqəyi ardasan, o deyir bibi ardasan. Amma birdən gördülər, xərabəlik ilə bir çıraqlandı, işıq gəldi. Hamı təədədi, xanım Zeynəbdən başqa, xanım Zeynəb bildi qardaşının yaralı başı gəlib qarabiyə. Bildi xanım Zeynəb, Zeynəb bildi. Bildi, bir səslədi. Ah, yana səslədi. Ay, şəhələbəd görmədən çatan. Ay, şəhələbəd şanı da qatanlar. Düşmələ belə sərsələ, himmət elinsiz. Bir gün ol başı ziyarət eliniz. Qardaşım gəlib. İndi bir tərəf verə bildirə yox. Zeynəb bir səslədi balalarlar nə qayyatlar nə yox. Xoşhal üzəl durani olub qəmli otobüs. Çox verənədən ələ yorğundi qonağız. İki misrəsi var burada. Adamı yandırar, kül eləyər. Yaralı baş gəldi xarabəliyə. Yaralı baş gəldi xarabəliyə. Necə gətirdilər? Təbəqdə gətirdilər. Təbəq. Bilmirəm, mən onun adı necə başa təbəq idi. Yaralı başı qoyublar onlar üstünə bir örtü çəkimlər. Gətirdilər xarabəliyə. Heç bilmədim Hüseyin yaralı başıdı. Xanım Zeynəbdən başqa. Xanım Zeynəb gəldi. Kəlamı yazar təbək bilmirəm nə halidi. O başın örtü götürdü əli yabaş. Fəqət dilatı dedi xoş gəlim sən ay qardaş. Hüseyin sənə baba qurban, xoş gəlim Səqqarabiyyə, sənə baba qurban. Hüseyin nə bildi balalarım səni gözləyir, nə bildi biz yorulmuşuq, nə bildi biz səni gözləyirik. İşim yox, yaralı baş gəldi Qarabiyyə. Amma bu misranı məndən yaxşı qulaq as. Balalar hangisini ələ alə? Gələr yaralı başı ziyarət eləyələr, xanım Zeynəb dayanın, səbr eləyin. Öf-öf-öf-öf-öf, bax, öf-öf-öf-öf-öf. Bildirər dövbə dəyələr yaralı başı. Dedi, balalara işim yox, öpün, amma şərtim var. Öf-öf-öf-öf-öf, həstə onun kül yanından. Burda üzümdən öpün, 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 ses veren ya Hüseyin. Dudağından. Bildi bu balalar,
zeyle zeyle dodağından zeyle zeyle. Dedi yanmaz zeyle zeyle dodağından. Niye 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 niye? Çünkü bak buna bak. Çünkü bu dudak kavmeti ehsası eğipti. Kur'an okuyanda ona çok yarar eğipti. Yarar eğipti, yarar eğipti. Ses veren ya Hüseyin. Ay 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 ay. Bu kan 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 el el ben aldım senden yaşımı bu ne yakışı bulamaz el ise o baştan hamısı komitil oldu bir yolda Hüseyin vay sesi acı uzundu nâgâh ahyâhu hude üreçler gâme battı şemin başı tümde zaper parmiyet çattı şehre bak şehre bak şehre bak nâgâh ahyâhu hude üreçler gâme battı Şemin başı çımda da pervaniye çattı. Ne oldu? Aldı o başı sinye pervaniye giriyon. Arz eyledi isteyli rüge gül sene kurban, sene kurban. Ay baba, ay baba, ay baba, sen anlar bildim ben seni yolumu gözümü yirdim. Sene kurban oldum. Gel dünle yaman. Cümle bu bir adiye baba baş seçtüne zedek de pervaniye baba hicrinle baba verçik hezan misli esildi şahit bibim görmeyme çok telesildim gülzami mehebbet cümleyim tam ekirdim her gün otuz öz öz ekşek çekirdim viraneden her her gel gazme kurardım akşamlar ulan ulan kapı yapıyordu oturardım ulduz kimi erşikem ulan temte akardım Kur'an ağlayıp yıllara her hesle bakardım Allah yine şükür Allah yine şükür Allah tarikemi hördüm az az dua eyledim ahir seni gördüm Az bas ki dua eyledim ahir seni gördüm kulak as Rozan bu yansına bırak hamı bakır hamı ziyaretine yaran bacı ama rüge yege ziyaretken yeni olmadı hamı dayanırken arılar bakırlar Göresen bu balana sonra ne diyecek? Gördüler tam yüreğinde olan sözler bir dedi. Dedi baba Allah şükürler olsun ölmemiş seni görmedi baba. Bunları dedi. Kurban varım sizin tılarla. Yüreğinde ne kadar sözü var idi boşak dağımsın. Tamam sözleri. Hanım Zeynep deyir öz özüme dedim kudaha ya bu balanın ne kadar derdi var idi. Heç bunların heç biri bizə deməyib, demədi. Sən də evində görürsən, deyilədir, hə? Evində baraca qız uşağı var. Ata evdə olmasa, anası o qızı döysə, qardaşı incitsə onlara heç zat deməz. Oturar qapı yaxında dədəsinin yolu gedər. Atası evə gələn kimi qaçar, məsələn, deyər, ata sən evdə yox, yuqranan məni döydü. Mən belə deyən yox, sizi də almayıram Allah, belə deyən yox. Məsələn, şahət edir, deyər axtar, qardaşım məni incidir, anam məni incidir. Dərdin dədəsinə deyər, o da məsələn alar biz üstünə, əlin çəkər, deyər nazım qızım, gözəl qızım, nigəran olmur. Hamısını döyərəm, hamısını vurarım, nigəran olmur, dilə çəkər. Xanım Zeynəb deyər, gördü rüqəyə yana yana deyir, baba sən olmadın, baba elələr, döydülər, baba. Baba yollarda beni vurdular ay baba, kollarıma bak ay baba. Ay baba, ay baba, ay baba. Toktamamış ki. Zeynep diyen cah gördüm kolun gözlededir. Eğilir düzün gözlededir baba, silahlarlar benim üzüme.
Gördüm toklama bir. Gördüm bir iş görür. Allah'ım bana da bana görüm ne diyenler. Gördüm eğil değil. Ayakları çekirdi koydu baba. Ayaklarımın altına baba. Baba tikanlar batma yavrum. Yolda duyulmayacağım. Yorulmayacağım. Bunlar tamam işaretin dediği. Tamam şahitim dediği. İki tane ben okuyacağım sana. Usta kelamı dendi. İki tane ben bak. Biz sen neyin dedi? Zeynep yer gördüm bir iş görmeydi. Balata elleriyle babasının gözünü yaşasın dedi. Gördüm o düz kana beleşim, toza beleşim, yüzünü toza sildi, kanı sildi. Bak. Dedi baba, çok vururlar seni, bundan bele çok vurmayalım. Çok vururlar, çok vururlar seni, bundan bele çok vurmayalım. Niye? Bileler aleme serverdi bu baş vurmayalım. Heyzerara besti, egelden sana hoş vurmayalar, vurmayalar, ay baba. Uzadın el Hüseyin, aydan, aydan, aydan. Utanım el, Zeynep diğer bunları dedi, dedi. O gebe edebli hanım var idi rubab. Rügeyeli anası rübab, Ali Esker anası rübab. Zeynep de gördüm rübab yakına gitmeyindir ama utanır benimle gidebilmem. Dedim rübab bir ceren olma, git ağundi, git sen de ziyaret eyler. Gördüm başı sağlı yaşaya, geldi yaralı başı başına dolandı. Gözün qabağına gətirə bilməsin, bilməyəcək sən kim? Mənə baxmayın, mənə tamaşaçı olun var. Mən kim? Mən bir dənə İmam Hüseynin laiksiz, bədbəxt bir dənə nökəri. Başımı sal aşağı. Amma gözün qabağında bir dənə yaralı. Bir dənə balası qızıdır, bir dənə xanımıdır. Yaralı başında ətrafına dayanırlar. Rübab gəldi, dedi ağa, mən rübabəm. Ağa baxdıqca utandım başıma. Mən rübabəm, ağa baxdıqca utandım başıma. Bir nəfər yox səpəsu, ki canım başıma. Dalına baxın. Mən rübabəm, ağa baxdıqca utandım başıma. Kızın öptü dudağı, ben de dolandım başıma. O da Zeynep diğer çürdüm, rübab dolandı yaralı başım başına. Ağa sana kurban olup, sana kurban olup. Ses veren ya Hüseyin, uca, uca. Eyleştirin yerine, bunu benimle bir tane hemahenk olacağım. Dem verdiğinden sonra sine bırak. Ay baba, ay baba, ay baba, ay baba. Yakşak kurbanlarım ellerle. Xudaya sənə an verirəm, xanım Rüqəyyənin göyərəm üzünü. Sənə yanda verirəm qabar olan ayaqlarına. Bu cəmə bir dənə xanım Rüqəyyənin qəbrinə səs elə. Bilirəm ki, görən azdır. Kərbəlanı görən var. Amma xanım Rüqəyyənin qəbrinə görən yaxşıdır. Az birində yandır. Birində yandır, qurbanlarım. Yandır, birində yandır, belə yaxşıdır. Amma xanım Rüqəyyənin qəbrini burada görən azdır. Xudaya an verirəm sənə xanım Zeynəbin tutulan səsinə, xanım Rüqəyyənin babavay naləsinə. Nə olar, bu cəmə
tez bir zamanda bir dənə xanım Zeynəb ziyarəti, bir də xanım Rüqəyyə ziyarəti nəsib edilir. Lay-lay deyək bir dənə bahəmliyinin atasına. Elə lay-lay dediyim oğum sənəbi o balaca bala. Elə lay-lay dediyim. Lay-lay ey sinəmin üstə belə naz ilə yatan. Sinə vurma, belə səs verəcəksən. Alıb yaradır başın, ürəyinin başına. Qaldıra bilmədi. Hacı Ənvər ağa yazar ki, qaldıra bilmədi. Nə qədər səsə də qaldıra bilmədi. Amma bir sürü elədi, yaralı başı bastı ürəyinin başına, əli ilə başlar gözünün qanını sildi, başlar lay-lay deməyə. Lay-lay ey sinəmin üstə belə naz ilə yatan, lay-lay ey Allah xatir balasın gözdən atan. Lay-lay ey sinəmin üstə belə naz ilə yatan. Lay-lay ey Allah xatir balasın gözdən atan. Mənə naz etmə baba, mən ürəyim istəyənə. Əşbərim bacısıyam əsgərə lay-lay deyənə. Yaralı can, yaralı közlərə qurban yaralı. Bu nə aləmdi baba, sən yaralı. Yaralı can, yaralı mən sənə qur. Bu nə aləmdir baba, bu nə aləmdir baba, sən yaralı. Yaralı can, yaralı mən sənə qurban, yaralı. Yaralı can, yaralı mən sənə qurban, yaralı. Bu nə aləmdir baba, sən yaralı. Bu nə aləmdir baba, sən yarani, bu nə aləndi baba, sən yarani, mən yarani. Bu nə aləndi baba, sən yarani, yarani. Bu nə aləndi baba, sən yarani, mən yarani. Elə baba, elə sakinsinə bu. Ey dərdi bir dəvanın dərmanı yar qəyyən. Ey dərdi bir dəvanın dərmanı yar qəyyən. Darun şəfayı eşqin luqmanı yar qəyyən. Darun şəfayı eşqin luqmanı yar qəyyən. Rüqəyyə ya rüqəyyə, rüqəyyə ya rüqəyyə, rüqəyyə ya. Rüqəyyə ya rüqəyyə. Qulaq as, qulaq as. Qulaq aramı canim, ruhi rəvanim. Dinə, aramı canim, ruhi rəvanim, rüqəyyə.
Rügeyye ya rügeyye, rügeyye ya. Vay ey Meryem Hicaz'a, ay nesin sesane, mabhut edir varın insanı yar gayye. Dervişi şehri gamsen, şahsiyyeti ilahın, tefsir edim kitabı, irfanı yar gayye. Sen rehli sebz-i renci, Kur'an içer belasen, emmül tekip sedipsen, emmül tekip sedipsen, Kur'an'ı yar rügeyye, Kur'an'ı yar rügeyye, rügeyye yar rügeyye, rügeyye yar. Beh, beh, beh. Rügeyye yar, rügeyye yar, rügeyye yar. Rahmani yar gayya, reyhani yar. Attar çimdi banu, sen hafti şehri eşki. Fetheyleyip tapıpsan, rüzhani yar gayya. Sensiz ve heşti neylir, divaka ani eşkün. Sensiz ve heşti neylir, divane ani eşkün. Rizvani yar rügeyye, Rizvani yar rügeyye, rügeyye yar rügeyye. Ah, rügeyye yar rügeyye, rügeyye yar rügeyye. Elvi adergahi Dergahı ezelinde tenzim eder melekler Tüm zat-ı hak verir bu fermanı yar gayye Sen serserayi sabrin eyyubi seferazi Sabrın getirdi cane Canani yar gayye Canani yar gayye Kurdun besat-ı eşkiye Esrar-ı Hüseyin'i yetenmen aldı rügeyye Bunlar vakile demeyeceğiz, sesine vuracaksa ben okuyacağım Gönle bal sözler var Evvel kalemim istedi yazsın keremimden Evvel kalemim istedi yazsın keremimden Gördüm ki kerem katredi deryadı rügeyye Gördüm ki kalem katredi deryadı rügeyye Mecnun kimi gezdim bu kızı kuteyi eşkin Mecnun kimi gezdim bu kızın kuteyi eşkin Gördüm kara köyneylere leyladır rügeyye Gördüm kara
qara çöynəklərə Leyladır qəyyəm Durdum əcnə bax Durdum əyala bir gecə baxdın göyə sarı Sən sınavı görünmə Axın cürcə əzbi görünmə Mən bu adına görmüyorsam Sən sınavı sözə qulaq as Durdum əyala bir gecə yavri Baxanında durdum gecə yavri Durdum əyala bir gecə baxdım göyə sarı Tanki deyəm ulduz kimi ziba bir qəyyəm Gördüm yazılıb nur əsər tavsəri eşqə Ulduz nədi aydan da diloradır qəyyəm Ulduz nədi aydan da diloradır qəyyəm Rüqəyyəm, rüqəyyəm Görülmür de. Ya Allah. Ya Allah. Maşallah. Maşallah. Mən Əlüs, sinə vur, qulaq as. Bilirsiniz də, bu günlər artıq Üsəra-i Kərbəla. Bu günlərə rəvacı bir dənə nohə deyəcəm, qoy deməsinlər ki, elə başqa-başqa nohələr, tab bu günün də nohəsi olsun. İnşallah ki, bu dillər əzbəridir. Ey başın sər neyzədən məraz edən Ey başın sər neyzədən məraz edən Keçən gecə xuliyə mehman gedən Keçən gecə xuliyə mehman gedən Sən oxi Qur'an Hüseyin Mən də deyim can Hüseyin Sən oxi Qur'an Hüseyin Mən də deyim Bir də. Ey başı sər neyzədə miraç edən Keçən gecə xuliyə mehman gedən Sən oxu Qur'an sev, mən də deyim can sev Ay, ey anamın, ay yeri məzlum anamın sinəsi Ay yeri məzlum anamın sinəsi Mərifətin sinəsi, gəncinəsi Tozludu qardaş üzün ayinəsi Tozludu qardaş üzün ayinəsi Versil mən an Hüseyin, hali pərişan Hüseyin Sən oxu Qur'an Hüseyin, mən də deyim can Hüseyin Sən oxu Qur'an Bir də Allah. Vırdılar o Fatime Gülsarinə Küllər olub tuş sitəm xarinə Küllər olub tuş xətəm xarinə Ey gülü Rizvan Hüseyin Zeybo Gülüsan Ey üzünün cilvəsi nur ayəsi Noh fələkin pərsəmi pirayəsi Var başın üstə
Var başımızdə başımın sayəsi. Sən oxi Qur'an Hüseyin, mən də deyim can Hüseyin. Sən oxi Qur'an Hüseyin, mən də deyim can Hüseyin. Sən oxi Qur'an Əlvas, axır bəndimdir. Əlləri ey kaş ulaşır düşmənin, əlləri ey kaş ulaşır düşmənin, xan ilə doldurdular cüddamənin, Yusifimin soyudular pirahənin, heykəridir ya Hüseyin, sinəsi şan şan Hüseyin. Sən oxi Qur'an Hüseyin, mən də deyim. Ey başı sər, keçən gecə Xuliyə mehman gedə, sən oxi Qur'an Hüseyin, sən oxi Qur'an Hüseyin, mən də deyim can Hüseyin. Sən oxi Qur'an Hüseyin, əyləşin yerə. İki dəqiqə mənim sözüm qaldı. Denən, sən oxi Qur'an Hüseyin, mən də deyim can Hüseyin. Sən oxi Qur'an Hüseyin, bir də denən. Maşallah. Ay yararı sultanım. Əli saxla. Elə ürəyimsin buna qulaq as səsinə. Ay yararı sultanım. Qurublar səni çox qardaş. Hökümünü qəlbi ox qardaş. Səsimə səs verən yox qardaş. Oy bədəni sət barən, qalıbdır Zeynəbin abarən. Gidibdir qarətən gəbarən, rübaba bunu bəxti qarərən. Yaralı ağam ey vay, yaralı ağam ey vay, yaralı. Gəzir bu dildə, qalıbdır köynəyində, rüqəyə yunamıyır sözündə, törbədərə vay, vay qardaş, həmişə yaya babalar Zeynəb, sənə ölçən anar Zeynəb. Qəmindən sinə doğar Zeynəb. Yaralı ağam ey. Yaralı ağam ey. Bu da mənə məsim olsun. Bu da yaxşı yaxşı mətnlərdən bədərə var. Mənə bu bir
müsibət bəsdi, çıxan da şimşin öbəsdi, susuz başı dondan kəsdi. Hatimənin reyhani olub pekər orraqi, nə başqalı nə barbaqi, görüm seni attırmaqi. Yaralı ağa bey vay, yaralı ağa bey vay. Ah, yaralı ağa bey vay, yaralı ağa bey vay. Bir tane dua eyledim, sen bir amin dinlerim. Aziz kardeşim devam eylesin, onun da dualarına bir güzel amin denen. Hudaya verirem seni, hanım Zeynəbin o halətinə, bəlkə də bunu eşitməmsən. Aşuranın günü, yaxşı qulaqlar, Aşuranın günü, hanım Zeynəbin Zeynəbini ağlaya-ağlaya çağırdı. İmamdı, gəldi gördü, əmməsi bir Zeynəb elə bətər anlayır. Emilzan, ağlaya-ağlaya çağırdı İmam Zeynəbini. Dedi, bir sözün nə deyə belə rahatsan. Dedi, sən sadan bala, məni yaxtansan, mən ox yarasın tanıram, daş yarasın tanıram, həmşir yarasın tanıram. Neyə yarası tanıyıram? Səccadim, atom sinəsindən bir yara gördüm, bilmədim nə yarası diyor. Nə ox yarasıydı, nə neyə yarası, nə qəqər yarası, nə şəhər yarası. Hilal yarı bilmədim nə yarasıdır. İmam ağladı, İmam ağladı. Zeynəb narahat oldu, dedi niyə ağladın? Dedi bilmirəm nə deyəcəm sənə Əbizan, Əbizan. Nə yarasıdır bala? Dedi əmmə onlar atları nə yararından dalan rəndi. Sən alan rəndüsə atabla. Yanar özəl ayaman. Mən düzdürəm bir kitabda okudum, qabağıma çıxdı. Deyirlər, bu atları özlərim bağladılar. Yəcəmələrin üstündə atabla. Bağladılar, çıxdılar. Özü hamısı dedi ki, atların anların əvəzi, təzən narmar bağlıyor. İlahi, Peyğəmbərin balalarına nə zülüm elədilər, nə əziyyət elədilər. Bu günlərin qədrin bilmə, İmam Zeynəl abi deyir ki, bizim müsibət bundan yana başlayır. Qutardır ki, elə bilsən elə aşura qutardır. Bir nəvər gəldi İmam Səccadə dedi ki, ağa, Kərbəladən ağır günüz, nə vaxt oldu? Sual verən dişi gözlədim ki, deyə aşura günüdə, aşura günüdə daşlar kəsildi, aşura günüdə qollar kəsildi, bədənlər doğrandı, xeyxeynələr yandı. Dedim, yağın deyəcək aşura günü, gördüm ağa deyək ki, əşşansın, əşşansın, kəş anam mən doğmaydı. Biz Şamda gördüyünüz əsarətin, Şamda gördüyünüz əziyyət, Kərbəladın görmədik. İlahi, nə zülmə elədilər bu qədər Şamda. Olmazın əziyyətin elərlər. Həmmədə alimədə, Şamda kufədə, bir əziyyətli imamın deməzə. Bir dənə ustaz danışırdı, mən onunla mənbə tutmuşdum. Dedi ki, bu söz sənə elə belə gəlməsə, mən bunu araşdırdım ki, imamın deyə gördüm, bəli.
Çaş, anam mənim doğum idi. Bu nə sözdür? İmam deyir bunu. Çaş, zikara gəlmi. Yəni, nə boyda cəsarət ediblər Alim Məhəmmədə. Xudayə an verirəm səni. Şamda, Kufədə, Əhl-i Beytin çəkdiyi əziyyətlərə Allah, bu cəm hələbizim məclisimizdə qalır. Rozasını oxuyacaq sənə. Yedi mərasim ki, nələr oldu. Xudaya, bu cəm bu günləri 13 gündür bu qapıdan əl çəkmirlər, gəlirlər. Eyni ağlayırlar, eyni ağlayırlar. 13 gündən ağlayırlar, onun adı Hüseyindir. Onun adı Hüseyindir, bir dənə müsibət başına gəlib, amma 1400-cü eyni hadisiyə elə ağlayırlar, elə bir indi başa çıxıblar Elə ağlayırlar, elə gözün qabağında öldürürlər Xudaya, an verir Rasulullah'ın yaralı başına, yaralına. Bu cəmin nə dərdi var, nə hacəti var, evdə xəstəsi var, müşkülü var, zindanda olanlarımız, qərib ölkədə olanlarımız, giriftarçılıq, borcu olanlar, qəmi qüsəsi, mən bilmirəm. Xudaya, hər nə dərdi var, bab əl-həvaicə, xanım Zeynəb Əli ilə bərabırda bu xeyr elə. Allahumma salli ala Muhammadin wa ali Muhammad. Assalamu ala al-Husayn wa ala Ali ibn al-Husayn. وعلى أولاد الحسين وعلى أصحاب الحسين السلام عليك يا أبا عبد الله يا ابن رسول الله يا حجة الله على خلقه يا سيدنا ومولانا إنا توجهنا واستشفعنا وتوسلنا بك إلى الله وقدمناك بين يدي حاجاتنا يا وجيها عند الله لنا عند عشق لنا يا وجيها عند الله İlahi pərverdigara dərgəhü açılan əllərimizi naumiz sinəmizə qaytarma. İlahi tövbələrimizi qəbul etməmiş, günahlarımızı bağışlamamış bizi dünyadan aparma. İlahi qəlbimizdən kini, küdurəti, şeytənəti kənar elə. İlahi qəlbimizi iman nuru ilə nurlandır cinə. İlahi dilimizi öz zikrünlə günü günlə qüvvətləndir cinə. İlahi cümləmizə həlal minnətsiz ruzilər nəsib elə. İlahi bizləri dost, düşmən, cəmiyyət xüsusilə ailə, övlad yanında xəcalətli eləmə. İlahi şəhidlərimizə rəhmət elə. Atalarına, analarına səbr Əyyubi kəramət elə. Qazilərimizə acil şifa mərhəmət elə. Rəşadətli ordumuzu, müsəlləh əsgərlərimizi ağla gələr gəl, qəta bəlalardan amanda saxla. İlahi zindanda nahəq yatanlarımızın işlərinə fərəc ver. İlahi övladı olmayanlara oğul qız fərq eləməz, gözəl pay verməklə onları sevindir cinə.
İlahi mərizu mərizələrimiz, dərdi bilinən bilinməyən xəstələrimizə acil şifa ver. İlahi iltiması dua edənlər, müşkünləri, hacətləri, maddi mənəvi sıxıntısı olanların işlərini həll-ü rəva elə. İlahi amız imami zamanın zuhurunda təcil elə. İlahi bizləri o həzrətin zuhurunda dəyərli, layiqli iştirakçılardan qərar ver. Bismillahirrahmanirrahim. اللهم قل وليك الحجة ابن الحسن صلاتك عليه وعلى في هذه الساعة وفي كل ساعة وليا وحافظا وقائدا وناصرا ودليلا وعينا حتى تسكنه أرضك وتمتعه فيها طويلا برحمتك يا أرحم الراحمين. Bəlfəs, ayə bəlfəs, sənə gəlməz tayə bəlfəs, başını sinəmə allam, deyərəm lay lay əbəlfəs. Ayə bəlfəs, ayə bəlfəs, sənə gəlməz tayə bəlfəs, başını sinəmə diyərəm lay lay əbəl fəz. Ürəyin dərdini biləm, gözünün qanını siləm, səsimə səs ver əbəl fəz. Məni dindirməsən ölləm, məni dindirməsən ölləm. Ay əbəl fəz, ay əbəl fəz, sənə gəlməz ay əbəl fəz, başını sinə